Bəy, amma bu Rusiya məsələsini mən istəyirəm bir qədər genişləndirək. Yəni hansı baxımdan? Buyurun. Belə bir versiya rusları və yaxud Azərbaycandakı siyasi qüvvələri bir qədər ilgiləndirə bilər ki, Azərbaycandakı indiki protest hərəkatı, indiki siyasi qüvvələr, etirazçı siyasi qüvvələr hakimiyyətə gəlsələr, yəni indiki müxalifət ki, hakimiyyətə gəlsə, dərhal Qarabağda hərbi əməliyyatlara başlayar. Bu Rusiyanın işinə yarayır mı? Paşinyan hökumətini və yaxud da bütövlükdə Ermənistanı ya cəzalandırsın, ya öz orbitinə qaytarsın. Bu iddiaların bir gerçək əsasları ola bilərmi? Və sual təbii ki, elə buradan da doğur ikinci sual ki, və yaxud da həmin sualın, belə deyək, içəriyini bir qədər möhkəmləndirən başqa sual ki, indiki siyasi qüvvələr, yəni müxalifətçi siyasi qüvvələr Azərbaycanda hakimiyyətə gəlsələr, bu o deməkdir ki, Qarabağda dərhal hərbi əməliyyatlar başlayacaq. Xeyir Qənimət Bəy, bunu dərhal vurğulamaq istəyirəm. Biz əlbəttə ki, Qarabağı, Azərbaycanın hər qarış torpağını sevən qüvvələrik. Bizim sıralarımızdan nə qədər şəhid verilib, nə qədər qazilər olub. Bizim əksəriyyətimiz o döyüşdən keçmiş insanları, xalq hakimiyyəti qurulacaqsa, tam məsuliyyətlə deyirəm ki, xalq hakimiyyətində təmsil olunan xeyli Qarabağ qazisi olacaq. O oddan alovdan keçmiş insanlar olacaq. O torpaqlar bizim üçün müqəddəsdir. Amma biz Azərbaycanın maraqlarını əsas götürərək düşünülmüş siyasət aparacağıq. Bəzi məsələləri çox açıq şəkildə ifadə eləmək istəyirəm. Baxın, uğurlu müharibə aparmaq imkanları 90-cı illərdə Heydər Əliyevin hakimiyyətə gəlməsi ilə xeyli dərəcədə əlimizdən çıxdı. Bax, o 33 batalyonun tərxis olunması, o zaman bir neçə batalyon belə, bir neçə polk belə döyüşün taleyini həll edirdi. Onsuz da savaş vardı. Biz Vəngin üstündəydik. Bizim artilleriya Xankəndini vururdu birbaşa. Biz Laçın dəhlizini bağlamaq ərəfəsindəydik. Və belə bir vəziyyətdə əlbəttə ki, hərbi cəhətdən biz bu prosesi həll edə bilərdik ki, bu məqamda Heydər Əliyevin hakimiyyətə gəlməsiylə bütün o döyüşən hissələr tərksilah olundu. Ondan sonra qeyri-peşəkarcasına aparılan hücum əməliyyatları ilə böyük itki verildi Azərbaycan ordusuna və sonra da məcburi atəşkəs. Yəni, birinci mərhələdə ki, o gözəl fürsət hərbi yolla, hələ ki, çox böyük ordular qurulmamışdı, hələ ki, savaşlardan itkilər minlərlə ölçülürdü, on minlərlə yox. Məsələn, biz bütün il ərzində gedən savaş nəticəsində Xalq Cəbhəsi hakimiyyəti zamanı 3900 nəfər şəhid verilmişdi, amma hər gün savaş var idi. O zamanlarda çox təəssüf ki, Heydər Əliyevin hakimiyyətə gəlişi ilə bu fürsət itirildi. Sonra belə bir fürsət yarandı. 2016-cı ilin aprel döyüşlərində o zaman da İlham Əliyev bu fürsəti itirdi. İndi açılı iri miqyaslı hal-hazırda hərbi əməliyyatlar məqsədəuyğun deyil. Bunu açıq demək lazım. Niyə görə məqsədəuyğun deyil? Yaxşı, biz bütün günü burada danışmırıq ki, Azərbaycan hakimiyyəti Azərbaycan ordusuna yararsız silah alıb, onun hesabına Rusiyanın silah satan şirkətindən atkat alır. Bunu danışmırıq biz. O yararsız silahı biz heç yoxlamamış. O cinayəti törədən adamlardan bir xəbər tutmamış. Biz o yararsız silaha ümid olub. 63-cü ilin tanklarına ümid olub. Gedəcəyik deməli, avanturist bir qərar verəcəyik ki, sabahtan gedin bu işləri hərbi əməliyyata gedin. Olmaz bu. İkincisi, ordudakı ovqatı da sağlamlaşdırmaq lazımdır. Baxın, neçə illərdir bir əsgər ölümlərindən danışırıq. Biraz əvvəldən danışdıq, orduda aparılan o guya satqın, xəyanətkar axtarışların nəticəsində işgəncə ilə öldürmələrdən danışdıq. Belə bir ovqat var orduda. Orduda da bir korrupsiya şəbəkəsi var. Bunlar ayaqda olan bir vaxtda necə hansısa böyük bir savaşdan söhbət gedə bilər? Və nəhayət, ən vacib və qlobal səbəb. Açıq danışmaq istəyirəm. Artıq Azərbaycanla Ermənistan arasındakı münaqişənin həlli başqa müstəviyə keçir. Biz əgər Azərbaycanda xalq hərəkatı qalib olacaqsa, xalq hakimiyyəti qurulacaqsa və biz də Avropaya doğru inteqrasiya istiqamətində addımlar atacağıqsa, bu Cənubi Qafqaz bütövlükdə Rusiyanın nəzarətindən çıxacaq və Azərbaycan, Ermənistan, Gürcüstan birlikdə Avropa Birliyi ilə sıx tərəfdaşlığa keçəndə artıq Ermənistan məcbur olub
dinc yolla bizim sərhəd bütövlüyümüzü qəbul edəcək. Baxın, Avropa Birliyinin də, NATO-nun da bütün sənədlərində Azərbaycanın ərazi bütövlüyünə dəstək verilir. Hələ Azərbaycanda bu cür korrupsiyoner ailə hakimiyyəti ola-ola. Çünki biz çox haqlıyıq. O qədər haqlıyıq ki, hətta Azərbaycan hakimiyyəti bu qədər şəxsən Avropa üçün antipatik olsa da, amma çox haqlı olduğumuza görə biz sərhədlərin dəyişməsindən söhbət getmir. Çünki Avropada sərhədlərin dəyişməməsi çox ciddi bir tabudur. Bu işin arxasında açıb deyək bunu. Avropa Birliyi bütöv durur, amma həm də Avropa Birliyinin əsas aparıcı dövləti olan, motoru olan Almaniya durur. Almaniyanın burada özünün də müəyyən bir xoşməramlı ambisiyaları var. Baxın, Almaniya Avropada müharibənin nəticəsində, yeni deməli sərhədlərin müəyyənləşməsi nəticəsində ən çox torpaq itirmiş bir ölkədir. Tarixi torpaqlarını itirib. Hətta Rusiyada da bu saat tarixi torpaqları var. Başqa ölkələrdə də, sərhəd ölkələrində də. Almaniya indi Avropanın ən güclü dövlətidir. Avropa Birliyinin ürəyidir. Və Almaniya haqlı olaraq deyir ki, qardaş, mən bu qədər gücləyəm, amma azı 3-4 dövlətə mən haqlı, özə elə haqlı ki, tarixən onu şübhə altına almaq da çətindir ki, ərazi iddiası irəli sürə bilərəm. Heç mən bunu eləmirəm. Mən bunu eləmirəm. Deyirəm ki, gəlin, bu sərhədləri biz nisbi formaya salaq, hamımız yaxşı yaşayaq. Mən bu yeni qaydalarla yaşayıram. Orada kimsə balaca bir, özündən razı bir xalq dirənib ki, yox, mən filankəsdən torpaq alacağım. Belə şey olar. Ona görə də baxın, Almaniya Bundestagı Azərbaycanın ərazi bütövlüyü ilə bağlı ən prinsipial qərarı vermiş dünya üzrə parlamentdir. Birbaşa Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğal olunmasını yazıb Bundestagın qətnaməsində. Ermənistandan 200 mindən artıq Azərbaycanlının qovulmasını Bundestagın qətnaməsinə salıb, onların geri qayıtmasını tələb edib. İndi Avropanın mərkəzində belə bir ölkə var. Çox təəssüf ki, İlham Əliyev bu resursdan istifadə eləmədi. Niyə görə? Çünki Almaniya paralel olaraq insan haqları da istədi Azərbaycandan və ona görə də İlham Əliyev çıxdı, dedi ki, Almaniya parlamenti özünü nə zənn eləyir? Heç onu nəzərə almadı, ha, Almaniya parlamenti. Azərbaycanın ərazi bütövlüyünə heç kimin vermədiyi bir dəstəyi verdi. Sadəcə insan haqlarını da dəstəklədiyinə görə, siyasi məhbuslara azadlıq tələb elədiyinə görə, Azərbaycandan islahat istədiyinə görə, dedi Almaniya parlamenti özünü nə zənn eləyir, hansı ki o böyük bir mexanizm idi. İndi nə demək istəyirəm? Biz Rusiyanın nəzarətindən çıxanda, Rusiyada bununla istəyərək, istəməyərək bu reallıqla barışanda, artıq Ermənistan da o xətti gedir, Gürcistan da o xətti gedir. Bu, Cənubi Qafqazın ərazi bütövlüyü hər üç ölkənin bu birbaşa tabu olacaq. Bunu heç kim poza bilməyəcək. Əgər indiki Azərbaycanın dünyada təcrid olunan hökumətinin vaxtında belə Azərbaycanın ərazi bütövlüyünü kimsə mübahisələndirə bilməyibsə, sabah Azərbaycanda xalq hakimiyyəti qurulandan sonra, Azərbaycan dünyada ilin xalqı olandan sonra, əlbəttə ki, Azərbaycanın ərazi bütövlüyü çərçivəsində bütün bu problem, Qarabağ məsələsi həll olunacaq. Bizə nə lazımdır? Bizim bayrağımız orada dalğalanmalıdır. Qarabağ Azərbaycan ərazisi olmalıdır. Qarabağdan kənar bütün ərazilər Azərbaycana qayıtmalıdır. Siz fikir verdiniz, bir neçə ay bundan qabaq Amerikanın Ermənistanda olmuş keçmiş səfirin açıqlamasını verdilər. O çox açıq şəkildə dedi ki, biz başa düşmürük. Bu nə deməkdir? 5 rayon, 3 rayon, 4 rayon, 7 rayonun hamısı. Qarabağdan kənar rayonlar ümumiyyətlə mübahisə predmeti olmalı deyil axı. Siz o rayonları tutmusunuz ki, Azərbaycanla müəyyən bir danışıq aparasınız. Belə deyirdiniz, zəcuyə ki, Ermənistan belə deyirdi. İndi o Qarabağın taleyi ilə bağlı müəyyən bir kompromis olacaq. Kompromis nədən ibarət olacaq? Biz Azərbaycanın tərkibində Qarabağa hansısa bir muxtariyyət verə bilərik. Amma Azərbaycanın tərkibində və bunu bütün dünya qəbul eləyir. NATO qəbul eləyir, Avropa Birliyi qəbul eləyir. Və bu şərtlərlə mən inanıram ki, artıq Qarabağda daha böyük müharibəyə ehtiyac olmayacaq. Azərbaycan xalqını şantaj eləmək lazım deyil. Azərbaycan xalqını qorxutmaq lazım deyil. Biz əlbəttə ki, başqa variantlara da hazır olmalıyıq. Azərbaycan ordusu, biz onu xalq hakimiyyətini nəzərdə tuturam, göz bəbəyi kimi qoruyacaq. Azərbaycanda peşəkar ordunun qurulması üçün bütün lazım işlər görüləcək. Azərbaycanın əskər və zabitləri hər cür qayğı ilə əhatə olunacaq. Azərbaycan ordusu ən müasir silahlarla təmin olunacaq. Azərbaycan ordusunda yüksək qanunçuluq, tamamilə korrupsiyadan uzaq idarə etmək qısa müddətdə bərqərar olacaq.
Mən Azərbaycanın ordusu, Azərbaycanın qeyrətli əskər və zabitləri hər zaman hazır olacaqlar ki, hansısa bir hücuma məruz qalsaq biz, torpaqlarımıza əlavə təhlükə yaransa, sürətli bir əks hücumla torpaqlarımızı azad edəcək. O hüququ bizdən heç kim ala bilməz. Amma bizim xüsusi olaraq belə bir planımız yoxdur. Xalq hakimiyyəti bərqərar olan kimi biz burada deməli bu qədər ölkə milyonlarla insan səfil gündə yaşayır. Biz burada öz sosial problemlərimizi hələ ölkədə yaşayan vətəndaşımızın qarnını doyura bilmirik biz. Və bu vəziyyətdə biz əlim yandıda qaçıb savaş elan edəcəyik. Xeyr. Bizim belə bir avanturist siyasətimiz yoxdur. Bunu hər kəs bilsin. Xalqımız da bilsin. Bunun üzərindən siyasət qurmaq istəyənlər də bilsin. Biz Azərbaycan xalqını ilk növbədə qamətini düzəltmək üçün ona fürsət tanımaq istəyirik. Onun problemlərini həll etmək istəyirik. Onun özünün dövlətini qurmaq istəyirik. Azərbaycan xalqına bu şans verilməlidir. Ona xidmət edən bir dövlət qurulsun. Azərbaycan xalqı bu dövlətinin nəhayət dadını çıxartsın. Onun bir xidmətini görsün. Və eyni zamanda Azərbaycan ordusu da güclənsin, peşəkar olsun, istənilən hərbi əməliyyatlara hazır olsun və Azərbaycan ordusu yalnız xüsusi zərurət şəraitində savaşa girə bilər. Xüsusi zərurət şəraitində. Bütün vasitələr tükənir, haqsız bir hücuma məruz qalırıq, o halda da uzanan müharibə yox. Ordunu biz elə hazırlamalıyıq ki, onda da ildırım sürətli əməliyyatlarla bu iş həyata keçirilməli və düşmən faq qarşısında qoyulmalıdır. Ondan ötürü biz əlimizdən gələn hər şeyi eləyəcəyik, amma açıq bəyan edirəm, tam inanıram buna. Azərbaycanda xalq hakimiyyəti qurulandan sonra bu üç Cənubi Qafqaz Respublikası Avropa Birliyi ilə strateji tərəfdaşlığa keçəndən sonra Rusiyanın buradakı hərbi sənaye kompleksinin imkanları və parçala hökm sür siyasəti aradan qalxandan sonra Ermənistan məcbur olub Azərbaycanın ərazi bütövlüyü şərti ilə bu müharibənin aradan qalxmasına razılaşacaq.